إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد Bugün Allah'ın izniyle 20. dersi götüreceğim. İkinci kitabın 20. dersini. 19. dersi geçen defa götürdük. Dersimiz kısaydı. Ve güman ederim ki asan idi. Yani orada inşallah çetin bir şey yokuydu. 20. dersi ise bugünkü dersimiz ise inşallah geçen defekinden de kısa ve daha da asan olacak inşallah. Bir başa açarak kitaplarımızı. Zahir kardeş başlasın. الدرس العشرون 20. درس الأب أتا كم سورة حفظت يا بشير نيتا سورة أزبردن أي بشير تمام الأزاي حفظت سورة واحدة بير سورة أزبردن الأب كم سورة حفظت يا عمر بس سن نيتا سورة أزبرد أي عمر عمر أنا حفظت سورتين Ben iki sure ezberledim. Bəli, bəs kardeşler, bugünkü dersimiz bizim Müsenne hakkındadır. Ve biz Müsenne'ni hala birinci kitabda götürmüştük, düzdür. Müsenne nedir? İkilik. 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 Biz demiştik ki, Arap dilinde isimler saya göre, kemiyete göre neçə növdə olur? Üç növdə. Üç, hansılardır? Üç Cəm, müsənnə, bir də tək. Mufrat, müsənnə, cəm. Bəli, birinci mufratdan başlayaq. Mufrat, müsənnə, bir də cəm. Və müsənnə demək ikiliydir də, düzdür. Yəni, iki sayını bildirən hər bir şeyə müsənnə deyilir. İki ədəd olan hər bir şeyə. Yaxşı, müsənnə necə düzəlir? Kim deyər? Hə? Bəli, ismin kökündən əlif və nun artıqsa. Məsələn, kitabun idi. Üstə gələndə əlif və nun olur nə? Kitabəni. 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 Yaxşı, bəs əgər o söz isim tə marbut ilə bitərsə, məsələn, suratun Cəmun ələdə olunur. Surateyni. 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 Yəni, tə marbuta artıq sonda gəlmir deyə, ortasında gəlir deyə, nə artıq marbut ələdən çıxır, məftuh ələdən. Aydında qardaşım, suratun, surateyni. Bu ismin hansı halıdır? İkili. Əlif və nun. Ancaq mərfu. Ancaq mərfu. Baxın, bu da mərfudur. Bu da mərfudur. Bəs yaxşı. Müsənnə. Müsənnə. Mənsub olsa və ya məcrur olsa onun demək, forması necə olacaq? Fikir verin. Bəli, fikir verin. Zahid oxudu ki, ənə həfildu surateyni. Fikir verin. Surateyni. Demək, əlif və nunun yerinə nə əlavə olundu? Yə və sukunlu yə və kəsralı nun. İndi burada bir şey qeyd eləmək lazımdır, qardaşlar. Demək, müsənnənin Raf halının əlaməti nədir? Sual. Müsənnə isimdən gedir söhbət. İkilikdə olan ismin raf halının əlaməti nədir? Kim deyər? Əlif nun.
olmuyor. Elif. Ancaq elif olması. Bəli. Ancaq elif. Yaxşı. Necə ki adınızdadır feildə necə ki ikiliyin müsənnəndə belə deyək. Əlaməti necə əlif idisə isimdə də raf halında əlifdir. Yadda saxlayın. Yaxşı. Sonra. Hə, onda mənsubla cərdə də yədir də. Bəli. Ancaq mənsubla cər halında isə müsənnənin demək əlaməti olur nə? Yə. Yə. Bəli. Aydındır? Ana hafiztu surateyni, mən iki surə əzbərləmişəm. Görürsüz, surateyni demədi. Çünki hafiztu tələb edir ki, özündən sonra məfülün bih olsun. Nə əzbərləmişəm, nə əzbərləmişəm? İki surə. Barakallahu. Bu bizim bugünkü demək olar ki, dərsimiz bundan ibarət olacaq. Xəyal davam elə. معاوية يا أبتي جاء اليوم مدرسان جديدا. Bu cinleri iki yeni müəllim gəlib. Burada müsənnəni göstər. Rəsmə müsənnəni göstər. Mudərrisan cədidən. Bəli, bunlar hansı haldadırlar? Raf halındadır mən. Bəli, raf halındadırlar. Çünki bax, جاء اليوم مدرسان جديدا. Cəə fiildir, müdərrisəni fəildir, düzdür? Ayrıca götürsək bu cümləni. Müdərrisəni, ona görə fəil marfu olur və ona görə sonu görsünüz əlif və nunla bitir. Cədidəni də ki, onun nə idi? Nəətdir. Bəli, nəətdə bilirsiniz ki, bəli, əksər hallarda, demək, sayda kəmiyyətlə tabi olmalıdır öz mənrutuna. Davam elə. Əhəduhumə lil fiqhi vəl əxəru lil hədisi. Onların biri fiqh müəllimi, digər isə hədis müəllimidir. Müəllimdən söhbət getdiyi üçün müəllimidir. Bəli, bəli, barakallah. Əhəduhumə vəl əxəru. Bunu yadda saxlayın. Tapşırıqda da gəlməlidir. Yəni, bu danışanda da istifadə eləyə bilərsiniz. Yəni, iki şeydən söhbət gedirsə, deyirsən ki, əhəduhumə, birincisi filan, sonra sözü bilirsən. Vəl əxəru artıq nədir? O birisi, yəni ikincisi. Aydındır. Bir dənə də oxu. Bəşir, ya əbəti, ey atacan, Qara'tul lil yevmel kelimeteyni. Qara'tul yevme. Qara'tul yevmel kelimeteyni. Cedideyni fi hazel kitabi. Cedideteyni. Cedideteyni ben. De bu dinler kitabdan iki yeni kelime öğrendim. İki yeni kəlmə oxudum. Bu kitabda iki yeni kəlmə oxudum. Hə, haradadır burada mı sən nə? Kəlməteyni, cədidəteyni. Aha. Kəlməteyni hansı haldadır? Cəv halındadır mən. Nədir? Mudaf ileyhidir, yoxsa qabağında harf ucar var. Niyə cəv halına düşüb ki? Mənim halda, nasf halında olanda, yəni nun az. Bəli, nasf halındadır. Niyə harada bildiniz? Yəni nunla birləşib, deyil mi? Xeyr, yəni nun cərrə də birləşdir. Qara'tu, oxudum. Feyli cümlə olduğuna görə, məlim. Qara'tu. Feyli cümlədə məfül bihidir də bu. Qara'tu. Kəlimət nədir? Fiil və fəildir. Düzdür? Ondan sonra da gəlir məhsuldə. Nə oxudum? İki kəlmə oxudum. Cədidəteyindəki onun nəti olduğuna görə belə oldu. O da mənsub oldu. Barakallah. Bağla mikrofonu.
Abdullah davam eləsin. Bəşirun. Huma, humal muşta, muştun. Ondan əvvəlkini oxu. Əl-Əb. Məhuma. Onlar ikisi, o ikisi nədir elə? Aha, fikir verdiniz qardaşlar. Huma, görürsünüz bu da müsənnəni bildirən damir munfasildir. O tək olsa biz deyirik huva, qadınsa deyirik hiya. Düzdür? Cəm olanda kişilərə hum, qadınlara hunnə. Ancaq istəyir kişi olsun, istəyir qadın olsun, hər iki nəfərdən söhbət gedirsə, qaibdən, yəni burada olmayan, yəni nə danışan, nə də danışılan, yəni üçüncü şəxs, ona biz deyirik humə. Aha. Bəşirun, huməl muştun, ola bilsin səhv oxuyum, təzə sözlərdir. Vəl mixtədətun. Səndə yoxdur ki, hərəkələr. Huməl muştu vəl mixaddətu. Əl muşt, baraq, əl mixaddə, yastıq. O ikisindən biri daraqdır, biri daraqdır, digəri isə yastıq. Yəni, deyir ki, onlar, yəni o ikisi, onlar daraq və yastıqdır. Aha. Ərif, ərəf də mə'nə humə, o ikisinin mənasını bilir mi? Baraqla, bildir mi? Bəşirun, nəm, bəli. Tələsmə. Mə'nə humə sözünə fikir verin. Mə'nə humə sözü. Burada humə nədir? Buradakı humə damir muttasildir. O ikisi. Bəli. Damir muttasildir. Onların, ya o ikisinin. Yadınızdadır kitabuhu, kitabuhə, mudafilliyyət. Bunlar həmişə isimə qoşulanda nə olurlar? Həmişə mudaf, ileyh olurlar. Bu damirlər həmişə isimə qoşulanda mudaf, ileyh olurlar. Yadınıza düşdü. Mə'nə humə, o ikisinin mənası. Burada mə'nə mudafdır, humə isə mudaf ileyhdir. Bu da müsənnədir. Demək, birinci humə, ondan yuxarıdakı cümlədəki humə nə idi? Damir muttasil idi. Düzdür? Muttasil, ayrı yazılan. Daha doğrusu munfasil. Damir munfasil, ayrı yazılan. Bu isə mə'nə humədə isə damir muttasildir. Və bunların forması eynidir. Fərqləri təkcə nədir? Fərqləri odur ki, biri ayrı yazılır, biri sözə birləşir. Biri mudafın eləyə olur. Bəli, və həmçinin ərabında da birincisi humə, əl-muşdu və əl-müxaddə. Humə burada nə yerindədir? İsimdir və sözün cümlənin əvvəlində gəlir. Mübtədadır. Düzdür? Humə burada mübtədadır. Yaxşı, deyirik ki, humə, damir, munfasil. Kim deyək? Yəni, onun dərinliyinə getmək. Yəni, söhbət ondan gedir ki, bu, mübtədadır. Fi məhəl rafin, mübtədə. Fi məhəl rafin, mübtədə. Amma ikinci isə, muttasıl olan isə həmişə nə olacaq? İsmə qoşulub. Həmişə məcrur olacaq. Mudaf ilə. Deyəcəksən ki, fi məhəlli cər, mudaf ilə. Oxu. Bəşirun, nəm, bəli, səəltul mudarrisə fəşərəhə li mə'nəhumə. Deyir, soruşdum müəllimdən və şərh elədi mənə onun o ikisinin mənasını. Bəli, burada da mənə humə, o ikisinin mənası, yəni bayaqki cümlədə olduğu kimi, burada humə müsənnəyə dəlalət eləyən damirdir, muqtasildir, cər məhəllindədir və mudaf eləkdir, barqılıqı, bağla mikrofonu. Rəsul davam elə. Əl-Əbu Atam, ənəl-ənə əzəhəbu ilə suqi. İndi mən bazara gedirəm. Əturidunə şeyən, bir şey istəyirsinizmi? Amaru,
Uridu defteran. Defter, ben defter istəyirəm. Muaviyyətu, indi defterani, uridu defterayni, əxarayni. Məndə iki dəftər var. Digər digər iki dəftər istəyirəm. Barakallahik. Əm tələsmə. Müsənnələri göstər görüm bizə. Deməli dəftərani, sonra dəftərayni, əxarayni, bu da ikisi müsənnədir hərfi. Bəli, demək dəftərani, bir indi dəftərani. Raf. Bəli, raf halındadır çünki mübtədadır. Sadəcə mübtədə müəxxardır, yəni geriyə çəkilib. Əslində cümlənin əsl demək quruluşu dəftərani indi. Yaxşı? Ancaq bilirsiniz ki, bu belə olanda adətən indi əvvələ çıxır, xəbər əvvələ çıxır. İndi dəftərani. Dəftərani mübtədə olduğuna görə demək onun əlaməti müsənnədi və rafının əlaməti əlifdir. Dəftərani. Amma sonra deyir və uridu, artıq deyir dəftərayni. Burada hansı haldadır, Rəsul? Nasbdadır, məfğulun bihi. Arsal, uridudan sonra demişik ki, demək, məfğulun bihi gəlir. Bəli. Axarayni də onun nə idi? Naatıdır. Naatıdır, bəli. Ona görə də hər ikisinin də nasbının əlaməti yə hərfidir. Yə hərfidir. Yaxşı, bir dənə də oxu. Bəşirun, indi miləffəni sağirani və uridu miləffəni kəbirayni. Deyir ki, məndə iki balaca qolluq var. İki böyük qolluq istəyirəm. Arakalafik. Burada da yuxarıdakı kimi eyni quruluşda olan cümlələrdir. Düzdür? Miləffəni. Bəli. Aha. Marfudur. Ona görə əlifdir, görsünüz. Miləffəni yox, miləffəni. Sonra onun nəti sağirani də tam onu kimidir. Hər şeydə ona tabi olur. Obrisi isə və uridu. Uriduya görə artıq nədir? Məfülün bihi mənsubdur. Və mənsub olduğuna görə də əlaməti nədir? Yədir. Düzdür? Yə. Kəbirəni də onun nətidir və ona hər bir şeydə, yəni dörd şeydə tabidir. Barakalafik. Bağla mikrofonu. Davam edirik. Abdurrahim. Əbu, min əynə ləkə həzəl qələmul cəmilu zulləvnəyni yə bəşiru. Bu gözlər iki rəngli qələm sənin üçün ardandır, ey Bəşir. Aha, burada mı sən nəni göstər bizə? Ləvnəyni. Ləvnəyni, bəli. Əl-ləvnəyni. Hə, niyə görə bu əl-ləvnəyni yox, əl-ləvnəyni olub? Hə. Çünki zu gəldiyinə gəldi. Hansı haldadır? Cər halındadır. Cər halındadır, bəli. Niyə görə cər halındadır? Ondan əvvəl zu gəldiyinə. Bəli, zu ilə mudaf ilə kimi işlənir də. Zudan sonraki sözlər mudaf ilə olur. Barakallahu fi. Yaxşı. Bəşir iştəraytu. Onu aldım. Əl-əbu, bikəm iştəraytuhu. Onu neçəyə aldım? Bir daha oxu. Bəşir, bikəm iştəraytuhu. Nəsə səhv eləmirsən? Bax, Abdurrahim, Bəşir deyir ki, iştəraytuhu, onu almışam, yəni mən, Bəşir alıb. Sonra atası nədir, deyir, bikam iştəraytuhu, onu neçə almışam, yəni o da. Aha. Necə olacaq? Bikam? Bikam iştəraytuhu. Ay, sağ ol. Başa düşdünüz də, qardaşlar. Bəli, mən. Bəli, onu Bəşir alıb, ona görə deyir, iştəraytuhu, mən almışam.
Sonra atası da deyir neçəyə almısan? Bikəm iştara ittəhu. Aha, davam elə. Bəşir, iştəraytuhu bir riyaləyni. Onu iki riyala aldımışam. Aha, indi başa sal görün bu riyaləyni niyə görə belə oldu, yənən oldu? Riyaləyni cər halındadır, ona görə əyin artırılıb. Ondan əvvəl bir hərf ucaya gəldiyinə görə. Barıq, olayım. Bağla mikrofonu. Keçirik çalışmalara təmərin. Birincidə həmşəki kimi əcib ənil əsilətil ətiyə gələn suallara cavab verirsən mətnə uyğun. Cavab verəcəksin. İkincidə təəmməl məyyəli. Fikir ver. Yazıb əl-marfu', əl-mənsub, bir də əl-məcrur. Bu ismin əraba görə üç halıdır. Fikir verin. Birinci adi mufradda olan sözü gətirir. Cəəl müdərrisu, müəllim gəldi, yəni bir müəllim. Ra, bu marfudur. Fikir verirsiniz, əlaməti nədir? Rafın əlaməti nədir? Damma. Damma. Raeytul müdərrisə, bu artıq mənsubdur. Raeytu onu məfulun bihi elədi. Əl-müdərrisə, nədir bunun nasbının əlaməti? Nasb. Fəthədir, düzdür? Fəthə. Aha. İndi məcrurda da deyir, zəhəbtu iləl müdərrisi. İlə hərfi cərini istifadə elədi. Və əl-müdərrisin əlaməti nə oldu? Kəsra. Kəsra oldu. Bu, normal, əsl olan budur ki, isimləri də rafın əlaməti dammadır, nasrın fəthədir, cərin isə kəsradır. Ancaq, müsənnə bilirsiniz ki, və bunlara nə deyir? Hərəkələrlə, hərəkələrlə olunan eyrab, yəni əlamətlər hərəkələrdir. Amma siz bilirsiniz ki, bəzi isimlər var ki, onların demək, eyrab əlamətləri hərəkə yox, hərflər olur. Bu barədə biz keçmişik. Məsələn, cəmə müzəkkər səlim, orada da hərflərdir. Müdərrisunə, bav. Müdərrisunə, yəni. Yə, ayısa olun. Ondan başqa nə misallar var? Hə? Əl-əsmə-u-siddə demək olar? Bəli, mən. Əl-əsmə-u-siddə. Əxuhu, əbuhu və ya əbukə. Görürsünüz, vağdır. Səlləmtu alə əxikə, əbikə, yədi cərdə. Nasbda da əlifdir. Nədir? Raeytu əbəkə, əxakə. Artıq səs gəlməsin, mikrofonlara diqqət edin. Kibirsiz hərflərdir. Və hərflərlə eyrab olunan isimlərin bir qrupu da hansıdır? Bizim bugün keçdiyimiz əl-müsənnə, ikilik. Bəli, hərflər görəcək. Qoy bitirim verərsən, yadda saxla. Və ona görə də fikir verin, mərfu halda deyir, cəəl-müdərrisəni. Cəəl-müdərrisəni. Deyirik ki, əl-müdərrisəni mərfudur və rafının əlaməti nədir? Əlifdir. Fikir verdiniz, hərfdir, hərəkə deyil. Raeytul müdərrisəyni mənsub halda. Fikir verin. Mufrad olanda raeytul müdərrisə idi, fəthə idi. Amma burada yox. Burada raeytul müdərrisəyni artıq əlaməti nədir? Yədi. Və həmçinin məcrur halında da zəhəbtu iləl müdərrisəyni. Yenə də nədir? Cərinin də əlaməti bunun yədi. Buradan biz başa düşürük ki, müsənnə raf halında əliflə, yəni əlaməti əlif olur. Nas və car halında isə onun əlaməti yə olur. Buyur, sual verin. Mən əsməv siddədəm, əbu sözü. Məsələn, atamı gördüm, necə deyilir? Atamı? Bəli. Raeytu əbi. Vav olmalı deyil, əlif olmalı deyil orada, nasb olunur. Biz orada danışmışdıq ki, şərtlərdən nədir? Həm mudaf olarsa. Mudaf olarsa bir dənə istisna eləmişdik ki, nədən başqa? Yəul mütəkəllimdən başqa. Yəul mütəkəllimə mudaf olarsa, o şahid deyil. Yadımızdan çıxıb. Yəul mütəkəllimə mudaf, bir dənə yəul mütəkəllim idi ki, istisna idi. Yaxşı, baxın üçüncü çalışmaya. Əcib ənil əsilətil ətiyyəti müstəamilənil müsənnə.
Müsənnə istifadə edərək aşağıdakı suallara cavab ver. Asandır, düzdür. Abdurrahman, oxu iki dənəsini. Kim əxan ləkə? Aha. Li əxani. Bir də deyil, li? Li əxayni. Aha. Birincisi, niyə görə əxeyni dedin? Yəni, niyə yənən dedin? Əxani demədin? Başa sal. Nə haldadır ki bu? Hə. Mənsubdur yoxsa məcrur, Abdurrahman? Biraz tez. Vaxt titirməyək. Mən niyə əxani olmalıydım? Niyə? Yəni, nə, hansını deyirsən deyə, problem yoxdur. Əsas odur ki, neynə? Əsaslandır. Hə, niyə görə li əxani? Mərfu halında, yəni. Mərfu halındadır, çünki bu nədir? Mübtədadır. Mübtədadır. Biz bu cümlələri keçmişik şey birinci kitabda, bir çox misallarda. Li kitabəni, indi kitabəni, li uxtəni və s. Bunlar da hamısında nədir? Birinci gənə o li, indi, bunlar hamısı xəbər olur. Ondan sonra gələn söz isə olur mübtəda. Bəli, mübtəda olduğuna görə əlaməti əlif olmalıdır. Ancaq burada bir kiçik yanlışlıq var ki, bunu da unutmuşuz. O da nədir, qardaşlar? Əxani yox burada. Olmalıdır nə? Əxavani. Əxavani. Yadda saxlayın. Demək, bu əsmə siddədən olan əxun və əbun sözü var. Ha? Bunların əslində vav hərfi olduğuna görə müsənnəyə çevrəndə, kiliyə çevrəndə vav təzdən peyda olacaq. Əxavani olacaq. Bunu yazın, yadda saxlayın. Həmçinin də əgər səndən əb sözünü istəsəydi, onda da olacaqdı. Əbəvani. Yaxşı? Bunu yadda saxlayın. Bu cəmə də aiddir. Xeyr. Cəmdə çünki bunlar cəm təksir olur. Tam kök dəyişir. Burada elə bir dəyişikliyə ehtiyac olmur. Aha. İkincini də oxu. Kəm kitəbən aindəkə? Li kitəbən. Kəm kitəbən aindəkə? Aindi dinən cavirdə. Aindi kitəbəni. Barakallah. Aindi kitəbəni. Bəli. Qalanlarını özünüz inşallah yazacaqsınız. Bu üçüncüdür. Mikrofonu bağla. Ondan sonra dördüncüyə baxın. Əcib ənil əsilətil ətiyyəti müstəmilənil müsənnə eyni şeydir. Yenə də müsənnə istifadə eləyərək cavab verəcəksiniz. Hə. Kim var burada bizdə? Muhammed. Oxu iki dənə. Bəli. Kəm lügətən tə'rifu? Neçə dil bilirsən? Ə'rifu lügətəyni. Barakallah. Demək, qardaşlar, fikir verin. Qoy yazın birinci. Aha. Fikir verin. Birincisi suala baxın. O deyir, kəm lügətən tə'rifu? Səndən soruşur ki, neçə dil bilirsən? Ona görə də sən cavab verməlisən ki, neçə dil bilirsənə? İki dil bilirəm. Düzdür. Ona görə qardaş dedi ki, ə'rifu. Təzdən qayıdıb tə'rifu demədi. Ə'rifu, indi ikili işlətməlidir. Lüğatun sözünün ikiliyi, lüğatən idi. Düzdür. Ancaq ə'rifu gəldiyinə görə bilirəm. Nəyi bilirəm, nə bilirəm suala baxın. Məfulun bihi tələb elədiyinə görə qardaş dedi ki, lüğatəyni, lüğatəyni. Yədən istifadə elədi. Və tə marbutanı da neynədi? Adi təyə, yəni məftuh təyə, açıq təyə çevirdi. Çünki artıq bu tə sözün sonunda deyil, artıq ortasındadır. Sözün ortasında tə marbuta gələ bilməz. Yaxşı, ikinci nə oxu? Kəm surətən həfizdi yə Məryəmu? Neçə surə əzbər bilirsən, ey Məryəm? Əzbərləmişsən, aha.
حفظتُ سورتين. حفظتُ سورتين. نية كذي. سورة. حفظتُ سورتين. Aha. حفظتُ يا بختار فعل بختار حال. حفظتُ. Bunları bilin ki derhal mef'ul bihi istiyorlar. Əzbərlənmişəm. Nəyi əzbərlənmişəm? Heç olmasa Azərbaycanca sual verin. Nəyi, kimi nəyi sualına cavab verirsə, biləcəksən ki, nədir? Yəni, məhvülü bir hit tələb edir. Həfiltu sura teyni. Yaxşı. Bağla mikrofonu. Bunlar hamısı qardaşlar eyni tərzdədir. Sonacan. Oxuyacaqsınız. Bir dənə demək. Təzdən aç Muhammed mikrofonu 10-cunu oxu. Kəm müxaddətən alə səriruqə? Kəm səriruqə? Tələsmə. Kəm müxaddətən alə səriruqə? Səriru olmaz axı, ələ var axı. Səririki. Səririkə və ya səririki. Ər kişiyə deyirsən, səririkə. Ər qadına deyirsənsə, səririki. O kəfin hərəkəsi müxatabdan asıldı. Kişidir ya qadın. Ancaq səriri bura mütləq kəsrəli olmalıdır. Niyə görə? Çünki ələ var. Məcrur, isim məcrurdur bu. Sərir. Ona görə səriri olmalıdır mütləq. Amma artıq kə deyirsən, ki deyirsən, o öz seçimindir. Kəm müxaddətən alə səririk. Tərcümə elə. Alə səriri. Bəlkə birinci tərcümə eləyəsən. Müxaddətəni. Müxaddədir o. Amma bir dənə tərcümə elə birinci. Kəm müxaddətən alə səririk, nə deməli? Müxaddə nə deməli? Yastıq. Çarpayın üzərində neçə yastıq var? Sənin çarpayın üzərində neçə yastıq var? Bəli, cavabını ver. Bayaq demişdin, tez. Alə səriri. Aha. Alə səriri müxaddətəni. Müxaddətən. Niyə görə müxaddətən edirin, müxaddətən edimədir? Raf halda olduğu üçün mənim. Raf halındadır, bəli. Nədir? Mübtədadır, düzdür. Yəni, müxaddətən, alə, səri. Bəli, görürsün, bunu nə cər halına salan bir şey var, nə də ki, nasb halına. Ayrıca, ona görə müxaddətən, həmçinin də mübtədadır. Ona görə oldu müxaddətən. Yaxşı. Bağla mikrofonu, barakala fiq. Beşinci tapşırıqda nə deyir? Deyir, əcəb, yenə eyni şeydir. Eyni şeydir yenə də. Bu dəfə bizə oxuyacaq kim? Əfqan. Oxu, iki dənə. Bikum riyalən iştəraitə tələsmə, qardaş, bu bir kəmdir, yadımızdadır kəm, kəm istifəmiyyə, bir də kəm xəbəriyyə, yadımızdadır, bu həmən o kəm əl-istifəmiyyədir, yəni neçə sualına cavab verən sual kəmidir, kəmdir bu və kəmə nə qoşulub, bə harfı cəri qoşulub, bir kəm, aha. Bir hərfi. Bikəm riyalən iştəraitə həzihil məcəllətə yə əminətü. Ey əminə, bu jurnallar... Kiçik səhv bıraxdın, əfqan. Fikir ver, müxatab kimdir, qadındır, yoxsa kişidir? İştəraiti, iştəraiti. Barakalafi. Aha, tərcümə elə. Ey əminə, bu jurnalları... Neçə riyala almışsan? Bəli, bu jurnalı təkdə orada. Əl-Məcəllə. Əl-Məcəllə. Bu jurnalı neçə riyala almışsan? Aha, indi bizə başa sal, görürüm. Hə, cavab ver. Hə,
Efkan. Gelin. Cavit. Bir de ben... Fiilden başla. İştera. Mən almışam. Mənim orada isim işarədə silincə keçəcək. Necə? İsmi işarədə kilikdə istifadə olunacaq cavabında. Yox, yox. İsmi işarə bizim cavaba aidiyyatı yoxdur. Əgər aidiyyatı olsa da, hə, elə olardı. Amma ismi işarə orada bizim cavablıq deyil. Burada poldan yer söhbət. Hə, jurnaldan getirsin. Şey almısan, ay sağ ol. Sən real sənin işin. Bir kəm realən. Sən o realı 2 reala çevirməlisən. Aha. Fiili cümlə qurursan da birinci fiil, sonra fəil. Hə, bismillah. Mən almışam, necə deyəcəksən? İştəraytu. Burada nə var ki? Bax, o soruşur ki, bikəm iştəraytı. Sən neçəyə almışam? O, sənlə mənim aramda nə fərq var? İkisi də tədir. Bu birincisi t-dir, ikincisi t-dur. Düz deyil. Fiil eynidir də. İştəraytu. Bəli. İştəraytu hədihil məcəllətə. Aha. Hədihil məcəllətə. Riyalətəni. Bini də qoyursam, bir uşur axı. Həmşə bir riyal. Aysa, həmşə qiymətdən danışanda bidən istifadə edirsən. Bi, aha. Riyalətəni. Riyaləyni. Riyaləyni. Riyaləyni, bəli. Riyaləteyni niyə deyirsən? Orada tə yoxdur axı. Riyalundu da bu. Bu riyalundu. Riyalun. Hə? Bunu eləyəndə mütəndə o riyaləni. Riyaləni. Düzdür? Rafıda. Sonra bə harfı cəri qoşuldu buna deyə. Bu artıq riyaləni yox. Oldu nə? Riyaləyni. Riyaləyni. Bu axı. Biri yələyini oldu. Aydındır. Mən bir soru soruşmaq olayım inşallah. Buyur. Onun cavabında qısa şəkildə iştəraytu bir yələn yələyini demək olar qısa şəkildə. Deyə bilərsən ki, iştəraytuhə bir yələyini. Hədihil məcəllənin yerinə hə istifadə edə bilərsən. İkincini də oxu. Bikəm dulərən iştəraytum həzihi əzrara ya ixvəna. Ey qardaşlarım, əzrarı nə idi? Düymələr. Düymələri, bu düymələri neçə dollara almışsınız? İştəraytum həzihi əzraru. Bəsmə, o deyir ki, iştəraytum almışsınız. Sən nə cavab verəcəksən? İştəraynə. Hə, Afqan. Nəhnuda. Hədə o sizdən soruşur. Sən dedin, məsələn, biz. Deyir, ey qardaşlar. İştəraynə. Ay, sağ ol. Yenə də eyni feildir, sadəcə nəyi dəyişirsən? Fəili dəyişirsən də. Bunu çoxlu məşq eləmək lazımdır. Çoxlu çalışmalar yazmaq, işləmək, təkrar-təkrar. Bax, iştara feilidir də. Bu iştara feilinə damir qoşursan sən sadəcə. Bu damirlər də fəil olur. Fəil nə deməkdir? O feili görən, feili eləyən. Düzdür, o əməli eləyən. Əməl almaq əməlidir, feilidir, iştara. Düzdür, sən orada ancaq fəili dəyişirsən. Kim alır? Sualda deyir, iştəraytum, siz almışsınız. Çünki sualı sizə verirəm, axı, deyirəm, neçə almışsınız?
Aydındır. Siz isə cavab verirsiniz. Siz cavab verirsinizsə artıq fəali dəyişmə. Biz almışıq. Ha, biz almışıq deməli sizdə. Siz almışsınız dərsdən demişsən axı. Aydındır? Ona görə sən mütləq orada dəyişməlisən. Deməlisən ki biz almışıq. İştaray nə? Onu da bilməlisən ki orada hansı damir istifadə olunur da? Mütəkəllimin cəmi üçün bilirsən ki nə istifadə olunur. O da iştaray nə? Davam. Ha. Rayna hazihi azraru azrara azrara hazihi azrara bi dolarayni. Bəli, barakallahu fik. Bi dolarayni. Dolarayni. Da rayni. Aydındır? Yaxşı. Qalanlarını özünüz edərsiniz. Bir dənə, bir dənə. Bir dənə 5-cini də oxu. Ya da üçüncünü oxu, üçüncünü. Bikam rubiyyətən iştəraytunna həzil muşta hədəl muşta ya əxəvəti əl muşt ya əxəvət. Bu darağı ses. Neçə? Ey bacılarım, aha, bu darağı neçə rupiyə almışsınız? Bəli, necə cavab verəcək? İştəray nə? Ay, sağ ol. Aha. Həzil muştu. Həzəl muşta. Rubiyyətəyni. Barakallah fiyat. Həzəl muşta. Bəli. Bir rubiyyətəyni. İştarayna həzəl muşta. Və ya deyə bilərsən ki, necə deyə bilərsən başqa cür damirlə? İştaraynahu. Hə? İştaraynahu. Hə də asan olsun onu sənə. Almışım. Bəli, sən məfulun bihini damirlə əvəz edə bilər. Deyərsən, iştaraynahu bi rubiyyə rubiyyətəyni. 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 Aha, aydın. Bu nəzər muştuna, nəzər muşta nəyidir? O muşta oldu. O məfulun bihdir də. İştaraytudan sonra, iştara feylindən sonra adətən məfulun bihi gəlir də. Nəyisə almaq lazımdır axı. Aldıq və ya aldığımız nəyi? Hədəl muşta. Təbii ki, hədə orada məfulun bihidir. Hə? Əl muştadakı onun bədəli. Bəli, bədəli. Bədəli. Mənsubun bədəli olduğuna görə o da mənsubdur. Yaxşı, bağlayın mikrofonu. Bunu da axıracan özünüz eləyəcəksiniz. Özünüz eləyəcəksiniz inşallah. Yaxşı. Baxın, bu çalışmanın sonunu nə verib? Deyir ki, bikəm riyalən və ya bikəm riyalin. Görürsünüz? Kiləhümə sahih. Kiləhümə sahih. Bu cümlələrdə hamısında fikir verin. Deyir ki, bak, gəlin birinci 10-cuya baxaq. 10-cuya. Kəm cəmiətən fi bələdikum. Burada kəm, qardaşlar. Burada kəm tək gəlir. Ondan öncə heç bir harf-ı car yoxdur. Harf-ı car yoxdur. Və yadda saxlayın. Kamul istifhamiyyə, kam el istifhamiyyə, çünki fikir verin, sonunda da sual işarəsi verir. Yəni, kam hansan istifhamiyyə olur? O zaman ki, onun vasitəsində bir sual verir. Yəni, bu nədir? İşarə, sual isimlərindəndir. Kam el istifhamiyyə. Demişdik ki, biz nə olur? Kəmdən sonra gələn söz. Bunu necə adlandırırız? Təmyiz mənsub. Təmyiz mənsub olur. Kəm cəmiətən fi bələdikum. Bu aydındır.
Ve məncə biz bu qaydanı keçmişdik, keçməsəydik de bir yerə qeyd edeyim ki, əgər kəmdən qabaq harf ucarlardan biri gələrsə, ona qoşularsın. Sənin iki dənə seçimin var. Bax, məsələn, bir kəm neçəyədir? Cəmiətən də deyə bilərsən, çünki kəm özündən sonra həmişə mənsub tələb edir. Təmyiz mənsub olmalıdır. Cəmiətin də deyə bilərsən. Aydındır, bu mötərzədən onu göstərir. Hər ikisi səhihdir. Bir kəm cəmiətən darastə. Əslində, burada neçəyə də demir də. İndi bu mənası odur ki, neçə universitetdə oxumusan. Fi mənasındadır burada bir hərfi cəri. Və ya deyə bilərsən ki, bikəm cəmiətin dərəsdə. 8-də fi kəm sahifətən qara'tə hədəl xəbər. Və ya fi kəm sahifətin. Çünki yenə burada nə var? Fi harfı cəri var. Aydındır, qardaşlar. Əgər harfı cər gələrsə kəmdən qabaq, bəli. İki cür deyə bilərsən. Bikəm riyalən, məsələn, və ya bikəm riyalin. Məllim, 9-dan 10-da bikəmlə kəm eyni cümlə məna verir də, yəni fərq yoxdur da burada. Fərq çox böyükdür. 9-da deyir ki, bikəm cəmiətən dərəsdə, yəni fikəm cəmiətən dərəsdə. Neçə universitetdə oxumsan? Amma 10-cuda deyir ki, kəm, görsünüz, hərfucar yoxdur. Kəm cəmiətən fi bələdikum? Sizin ölkənizdə neçə universitet var? Aydındır. Kəm cəmiətən fi bələdikum? Sizin ölkənizdə neçə universitet var? Amma burada deyə bilməzsən ki, kəm cəmiətin. Artıq kəm cəmiətin. Kəm cəmiətin desə bu, istifamdan çıxacaq olacaq xəbər. Kəmul xəbəri. Amma ondan sonrakinin hərəkəsində demirəm. Yəni kəmlə bir kəmdə belə yəni qoymaqda yəni eyni məna verir də, yəni eyni məna deyil də, mən də bəs nə deyirəm? Deyirəm ki, sən deyirsən kəm də desən eynidir, bir kəm də desən eynidir. Yəni birində deyir sizin ölkənizdə neçə universitet var, birində deyir ki, sən neçə universitet bitirmisən. Hə. Fərq yoxdur mənada. Yəni, neçədən yerdə söhbətəsiz? Neçə kəmə görədir. Bəli, kəm neçədən onsuzdur. Onun qabağına nə qoşursan, qoş. Ancaq söhbət ondan gedir ki, məna axı dəyişir. Birincidə var mənasını verirsən, var. Amma ikincidə nə deyirsən? Onu bir... Zərfli mənasını verirsən də, yəni fi mənasını verirsən. Yəni, neçə universitetdə daha də mənasını verirsən. Məsələn, yuxarı bax. Məsələn, 6-da. Min kəm bəbən xaracat tullabu minəl kulliyyə. Görürsən, burada artıq min qoşub kəmdən də bu. Mindəki necə tərcüm olunur bizim dilə? Dan, dən. Düzdür. Çıxışdıq halı da. Dan, dən. Hə. Avtobusdan tələbələr neçə qapıdan? Neçə yenə də qalır onsuz da yerinə, çünki kəmin mənası neçədir, onu dəyişə bilməzsən. Ancaq kəmdən qaba min olduğuna görə artıq neçə qapıdan. Aydındır. Yaxşı. Bəli, mənim. Bu belə, bunu da yazacaqsınız. Bunu yazacaqsınız və cavablandıracaqsınız da təbii ki, şərtə uyğun. Sonra 6-cıya baxın. 6-cıda deyir ki, sənnil kəliməti ləti təhtəhə xattun. Deyir ki, altında xətt olan kəlmələri neynə? İkiliyə çevir, müsənnəyə çevir. Müsənnəyə çevir. Məximəli. Oxu. Fi beytinə səlləcətun. Evimizdə soyuducu var. Fi beytinə
ثلاجتان. بارك الله فيك. düzdü. İkincini de oku. دخل الدكان البارحة. دخل الدكان البارحة. لصن. Olur demeydi. Lissun. Dükkana oğru daxil oldu. El-Bariha dünən axşam. Hə, dünən axşam dükkana oğru daxil oldu. Oğru daxil olmur da girir. Oğru girir. Hə. دخل الدكان البارحة للصيني للصاني للصون داخل بقى إبراهيم للصون görsen dammalı demek merfu'du merfu'duysa senden de merfu للصاني olur da للصاني aydın ha, bu çok asandı ki. Birinci sözə baxın, mufradda verilən. Görsən lissun. Görsən ki, mərfu. Yazılıb nazirdir. Hə, bilirsən ki, artıq lissani olacaq. Səlləcətun. Bilirsən ki, mərfu. Görsən damma ilə. Ona görə səlləcətəni olacaq. Məsələn. Aha. Məsələn, dördü oxu, Abdurrahim. سأشترى مترا سأشتري من هذا سأشتري مترا من هذا القماش قماش قماش aha ne demeydi bu parçadan bu parçadan 1 metre aldım aldım değil alacağım alacağım ha, alacağım aha nece diyecek şimdi bak. Bir səşdəri mitran. Mitran hansı haldadır? Mənsubdur. Mənsubdur. Bir kiliyə çevirəndə artıq sən biləcəksən ki, necə çevirəsən də? Mitrani olacaq, yoxsa mitreyni? Mitreyni. Mitreyni, bəli. Çünki mənsubdur. Yaxşı. Üçüncünü indi oxu. رأيت في مكتب البريد برقية لك. Poçtda senin mektubunu gördüm. Hadi senin için telegram gördüm. Berqiyye telegram. Ha telegram gördüm. Aha. Bir yani bir telegram. Poçtda senin için telegram gördüm. Bəli, ra'aytu dediğin ra'aytu olduğuna göre berqiyyatan hansı haldadır? Mənsub. Mənsub. Nasıl? Necə deyəcəksən? Tam əvvəldən bir dənə çevir ikilikdə. Ra'aytu fi məktəbil bəridi berqiyyatayni ləkə. Barakallah. Aydındır qardaşlar. Aydın olmayan varsa soruşun. Aydın nəsə yoxdursa, qalıbsa, soruşun. Aydın. Aha. Məsələn, Əfqan, 12-ci-ni oxu. Həzər aləmu bidulərin. Bidulərin. Aha, tərcümə. Bu qələm dollar... Dollaradır. Bir yani, dollaradır da yani. Yani bir dollaradır. İndi, bir dolar. Aha, sana verilen söz bir dolarin sözüdür. Hansı haldadır? Cer halındadır. Cer halındadır. Ha, harfı cara göre, b'ye göre, düzdür, b'ye göre. Mecrur da. Ha, mecrur da. Şimdi sen bunu bir dolara yok demezsen ki iki dolara. Nece diyeceksin? Ha. Bir dolaret teyni. Teyni əlavə edirsən ki, o sözdə tə yox. Bax,
Eyni şeydir. Bak bir dolar yazıram. Dolarayın. Ay sabah eyni şeyi yazıram. Bir dolar. Sonra da üstüne gelirim yanan nunda. Bir dolarayın. Bir dolarayın. Bu çalışmaları yani ciddi ciddi yazın. Yani fikirləşə fikirləşə. Öyrənə öyrənə. Yazın ki öyrəşsin axır ki. Yani beynibiz, əlbiz bunları qurmağa düzəltməyə. Bir də 14-ü də oxu. Yakfinil ana cunay hun. Aha. Cunay hun. Cunay bilirsiniz də Misirdə istifadə olunan pul vahididir. Yakfinin ana cüney yakfi nedir kardeşler? Kefe yakfi kifayetti. Ne kifayetti? İndi cüney bir cüney de. Yani bir cüney mene indi kifayet kifayetti. Ha kifayet eliyor. Ah am dedim cüney hun nedir? Hansı haldadır? Son. Sonuna bak da. Merfudu da yok. Merfu. İndi merfu. Cüney hani. Yakfinil ana cüney hani. Cüney hani. Hani. Bəli. Barakallah. Bağla mikrofonu. Eyni qaydada bunların hamısını yazacaqsınız. Vaxtında bazı çalışmaları kim istəyirsə ki yoxluyum, vaxtında göndərir. Bir nəfər, iki nəfər göndərir. Mən gözləyirəm ki, hamısı göndərsin, bir dəfəlik onları yoxluyum. Elə adam olur ki, dərsə 15 dəqiqə almış göndərir, elələr də olur, ümumiyyətlə göndərir. Yəni, belə olsa ancaq özümüzə ziyandır və tələbə yoldaşlarımıza ziyandır. Yaxşı, 7-ci-də deyir ki, İcəl kullən minəl kəlimət ilətiyyəti fi cümlə. Burada sənə 4 dənə nə verib? 4 dənə söz verib, bunların hər birini ayrı-ayrı bir cümlədə istifadə edəcəksən. Kitabəni, kitabəyni, talibəyni, talibəni. Yəni, 2 dənə eyni sözdür, sadəcə biri marfu haldadır, o birisi isə mənsub da ola bilər, məcrur da ola bilər. O qalır sənin artıq fantaziyalar. Necə istəyirsən, elə də mənada da bunu istifadə edərsən. Demək, 4 dənə cümləmiz olmalıdır. Hərəsində bu sözlərdən birini istifadə eləməlisən. 8-də təəmməlil əmsilətəl ətiyyətə li əhədihimə vəl əxər. 8-də qardaşlar, neyin edirik? Burada əhəduhumə vəl əxər. Bizə göstərir, cümlələr verir. Buradan neyin edəcəksiniz? Demək, 8-cidən baxaq, neçə cümləni burada? Mənim orada əhəduhimə yazılır. Mən li ilə oxudum da, li əhədihimə oxudum. Amma belə, əhəduhumə, burada səhv yazılır. Li əhədi olmalıdır. Burada əslində, burada mötərzə içində verib deyənə, yəni dığnaq əvəzətdə bu mötərzə. Bu elə əhəduhumə demək istəyir. Aydındır. Çünki vəl əxəru deyir. Fikir verirsiniz. Ya da deyə bilərsən ki, səhsiz qalaraq. Ya da deyə bilərsən ki, li əhədihimə vəl əxəri. İkisini də məcrur edə bilərsən. Ya da ki, belə deyə bilərsən, əhəduhumə vəl əxəri. Burada səhv düşün. Yaxşı. Yəni, ya əhəduhumə vəl əxəri yazmasın, ya da əhədihimə vəl əxəri. Bunlardan ikisindən biri. Yaxşı, baxın. Burada 6 dənə cümlə verir. 6 dənə cümlə verir 8-də. 9-cuda da, baxaq, məncə müənnəs də verməlidir. 9-cuda da müənnəs verir. İhdəhumə vəl-uxra. Eyni şeydir, sadəcə birinci iki dənə müzəkkərlədir, ikincilər isə müənnəsdədir. Hərəsindən, baxın, 8 və 9 tapşırıq. Hərəsindən istədiyin 3 cümləni seçirsən və tərcümə edirsən. 8 və 9. İstədiyin, istənilən 3 cümləni seçirsən hərəsindən, yəni ümumən 6 cümlə olacaq.
və tərcümə eləyirsən. Və tez indi bunları oxuyuram sizin üçün. Baxın. Deyir ki, birinciyə baxın. Səs qırılır. Deyirəm ki, 8-ci və 9-cu çıxarışmanın hərəsindən istədiyin 3 cümləni seç və tərcümə elə. Tapşırıq budur. Aydındır, eşitdiniz? Bəli, aydın. İndi bəli, tapşırıram siz üçün. Baxın birinciyə, 8. Li axavani, mənim iki qardaşım var. Əhəduhumə tabibun vəl-axaru mühəndisun. Əhəduhumə, nədir? Əhəd, biri, bir. Humə, onlar ikisi. Yəni, ikisindən biri. Yəni, onlardan biri. Aydındır? Necə? Səs gəlmir? Səs gəlmir. Ha, artıq bitiririk də, səbr eləyin. Səs gəlməyəndə deyin, səs gəlmir, mən təkrar-təkrar deyəcəm. Başqa çarəmiz yoxdur. Baxın, birli axavani. Eşidirsiniz? Səs var? Bəli, bəli. Li axavani, mənim iki qardaşım var. Əhəduhumə tabibun. Əhəduhumə nədir? Əhəd birdir də. Humədəki onlar. Bəli, onlardan biri. Yəni, onların ikisindən biri də. Yəni, onlardan biri həkimdir. Vəl-əxaru mühəndisun. O biri isə nədir? Mühəndisdir. Bəli. Ona görə də əxaru sözünü biz keçəndə mən deyirdim ki, başqa, digər və ya o biri. Yadımızdadır, həmişə elə tərcümə edirdik. Və ya o biri. Çünki bu əxaru iki dənə olan şeyin ikincisini bildirmək üçün istifadə olur. Vəl-əxaru, yəni o biri mühəndisdir. İkincidə deyir ki, lihədihil həfiləti bəbəni. Bu səs var. Var məndə. Arada qırılır, ey məllim. Bir təhər yola verin, deyib yox. Lihədihil həfiləti bəbəni. Bu avtobusun iki qapısı var. Əhəduhumə lidduxuli vəl-əxaru lilxurucu. Onlardan biri giriş üçündür, onları isə çıxış üçün. Çıxmaq üçün. Bəli. Və beləliklə də hamısının da belədir. Bax, məsələn, altıncıya bax. İştaraytu qamisayni. İki köynək aldım. Almışam, aldım. Əhəduhumə li vəl-əxaru li əxis sağir. O biri özüm üçün, o birisi isə kiçik qardaşım üçün. Aydındır? Səs var? Əlim, eşitilmədi sizin. Altıncıya fikir verin, səs varsa davam edeyim. Bilmirəm. Hə, var indi. Nə baş verir, bu nə olur, bilmirəm. Altıncıda deyir ki, iştaraytu qamisayni, iki köynək aldım. Əhəduhumə li vəl-əxaru li əxis sağir. Biri, yəni onlardan biri özüm üçün, o birisi isə kiçik qardaşım üçün. Bunlar hamısı müzəkkər idi. Fikir verirsiniz? Bunlar hamısı müzəkkər idi. Hardan bildiyim müzəkkər? Bəli, bəli. Baxın. Birincidə deyir, əxavani. Axun sözü müzəkkərdir. Ona görə əhəduhumə vəl-əxav işlədir. Əlhə... Bəb, əlhəfilə yox, səhv eləyəcəkdim. Bəbəni. Bəbun sözü nədir? Müzəkkərdir. Bəbdən gedir axı söhbət. Əhəduhumə vəl-əxav. Aydındır. Görsünüz, belə işlənir. Yeni getdi mənsəz. Deyirəm ki, ikincidə... Deyir ki, lihədir həfiləti bəbəni. Bu, avtobusun iki qapısı var. Söhbət qapıdan gedir də. Düzdür, bəbun. Bəbundakı nədir? Müzəkkərdir. Ona görə deyir ki, əhəduhumə lidduxuli vəl-əxaru lidduxucu. Burada müzəkkər işlədir. Həm əhəduhumədə, həm də əl-əxarda. İkisi də müzəkkərdir. Ancaq 9-cuya baxın. 9-cu da eyni şeydir. Ancaq nədir? Müzəkkər yox, müənnəsdə gələcək. Eşidirsiniz məni? Bəli, bəli. Baxın, deyir ki, li uxtəni. Bu dəfə iki qardaşım var demir. Deyir ki, iki bacım var. Artıq bacı deyirsə, müəmməs deyirsə.
ahaduhuma diyebilmez. Çünkü ahad müzekkerdir. Bacı ahad olabilmez. Aydındır. Olmalıdır. İhdahuma. Bəli. İhdahuma. Müderrisetun. Onlardan biri müellimədir. İkincidə də vəl-əxaru diyebilmez. Çünkü el-əxar nədir? Müzekkerdir. Kadına əxar demək olmaz. Deməlidir ki, vəl-uxra. Vəl-uxra mümərribatun. O biri isə tibb bacısı. Aydındır. Demək, əgər söhbət kişidən gedirsə, kişi cinsindən gedirsə, əhəduhuma vəl-əxaru işlənilir. Qadından, qadın cinsindən gedirsə, ihdahuma vəl-uxra. Yaxşı? Biz bunu keçmişik ədədlərdə. Oldu mən. Ədədlərdə əhədun, məsələn, əhədə əşara, yəni kişi cinsindədir bu ədəd, düzdür? İhdə əşara. Əşratə. Ondan başqa, əxaru, ancaq demişdi, onun cəmi nədir? Uxra. Yadınızdadır? Yaxşı, baxın. Beşinciyə baxın, deyir, cəət müdərrisətəni cədidətəni. İki yeni müəllimə gəldi. Gəlib. İhdahuma lissirati vəl-uxra littəfsir. Onlardan biri, görürsünüz, ihdahuma. Onlardan biri sira üçün, yəni sira müəlliməsidir. Sira bilirsiniz də, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatı, ümumiyyətlə həyat, həyata deyilir. Vəl-uxra littəfsir. O birisi isə nədir? Təfsir müəlliməsi. Yaxşı. 10-cuda da qardaşlar, artıq bu neçənci dəfədir bu zunu bizə məşq elətdirir. Deyir, təəmməlil əmsilətəl ətiyə fikir ver gələn misallara. Burada da söhbət zudan gedir. Zu biz neçə dəfə demişik artıq ki, hansı isimlərdəndir? Əsmaü sittə. Əsmaü sittədəndir. Və ona görə də fikir verin. Birincidə deyir, həzəl qaləmu zulləvneyni mufidun ciddən. Bu İki rəngli qələm çox faydalı. Mufidun nədir? Faydalı. Mufidun faydalı. Olduqca faydalı. Yazın, bəli. Çox faydalıdır. Həzəl qaləmu olduğuna görə, qardaşlar, gördünüz, zulləvneyn oldu. Çünki bu, əl-qaləm sözünün nətidir. Ona görə mərfu olmalıdır. Mərfu olanda da əlaməti olmalı. Düzdür. Ancaq indi buna baxın. Deyir, əyyə qamisin qasəltə yə ummi qasəlti yə ummi. Deyir, ey anam, hansı köynəyi yumusan? Fikir verin, eşidirsiniz də məni? Bəli, mənim. Əyyə niyə olur ki, mənim? Əyyə yox. Əyyə. Niyə görə? Çünki Qasəlti əyyə olmalıdır da. Əyyə sadəcə sual işarəsi, sual ismi olduğuna görə əvvələ keçib. Məfulun bihidir. Yadınızda deyil, əyyü necə dəyişirdi. Məsələn, əvvəlində hərflər olsaydı, məsələn, fi əyyə, bi əyyə olacaqdı. Əyyə. Bəli, əyyü yeganə, yadda saxlayı, yeganə demək, işarə ismidir ki, mu'rabdır. Ərəb olur. Eyyü, eyyə, eyyə. Eyyə qamisin qasəlti, ya ummi. Cavab verir ki, qasəltu, baxın, qasəltul qamisa, bir köynəyi, el qamisa, niyə deyir? Çünki qasəltu, nəyi? Köynəyi. Hansı köynəyi? Nət. Zə. Zəl ceybeyni. İki cibli köynəyi. Fikir verin. Əl-qamisa mənsub olduğuna görə zu oldu nə? Zə. Çünki əsmə-i sittənin nəsbalının əlaməti əlifdir. Əl-ceybeyindəki müsənnədir bayaq keçdiyimiz kimi. İki cib. Əl-ceybəni iki cib. Zu gəldiyinə görə bu halda zə mudaf iləy olur. Ona görə də olur. Zəl-ceybeyni. Aydındır. Üçüncüyə baxın. Səs var. Əl-müdiru fi tilkəl-ğurfəti
المدير في تلك الغرفة ذات النافذتين المفتوحتين. Bakın, bir el müdürü fi tilkel gurfe. El müdürü aydındı. Müpteda. Müdür hardadır? Müdür o otağdadır. Fi tilkel gurfeti. El gurfeti nefidatin nefidatin. El gurfeti mecrurdu da, düzdü. Çünkü tilke isim işaradı. Fi ona koşulub. Aydındı. Bu da el-gurfetideki onun bedeli olduğuna göre o da mecrur olmalı. Yani o da fi bir növ. Dolayı yoluna fi onu da cəlb edir de. El-gurfeti mecrurdu. İndi hansı otağdadır? Hansı sualına da cevap veren bizde hansı isimlerdir? Neylerdir? Nətdir de düzdür, sifətdir. Necə, hansı sualına cevap veren? Necə otağdadır? Hansı otağdadır? Deyir ki, zətin nafizətəyinin məftuhətəyini. İki açıq pəncərəli otaqdadır. Yəni, iki açıq pəncərəsi olan otaqdadır. İndi bura fikir verin. Artıq bu zü, zə söhbəti nə oldu? Əsmə, siddə söhbəti burada itdi, getdi. Kim deyər niyə? Ha. Çünkü ben o çünkü burada kadın cinsi. Burada men'ud el-gurfati sözüdür. Müennesdir. Düzdür? Müennesdə zu işlənə bilməz. Zu ancaq müzəkkər üçündür. Müennes üçün zətu işlənir. Aydındır? Zətu işləndiyinə görə artıq zətunun da car halı zəti olur. Heç bir ya hərfinə filan ehtiyac yoxdur. Elə kəsrənə. Aydındır. Zu, axı biz demişdik, zu mufrad müzəkkər üçündür. Mufrad müənnəsə üçün nədir? Zətu. Yadımızdan çıxıb. Sonra, müzəkkərin cəmi üçün nə idi? Zavu. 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 Müennesi Zavu. Bəs müennesi neydi? Zavu. Baxın, zu. Yadımızdan çıxır. Zavu. Zavu. Aha. Bəs burada? Zətu. Zətu, zəvətu. Bir də. Zəvətu. Nədən asılıdır? Müəllim. Əvzündən gələn, əvvəl gələn o nəqdən, mənuddan asılıdır. Hə, sualım var idi. Müəllim, bir də bu zular bir neçə cür olur da. Bu, deyəsən, sifət olandan da. Hə? Yəni, arxasında gələn. Hə. Məlum, bu zul və digər zul. Bu cümlələrdə hamısında sifətdir. Yaxşı. Bəzisi var, eşitmədim səsinizi qırılmışdı. Bəzisi var ki, hərf uca, şey kimi gəlir, mudaf-mudafın ilə kimi. Bəzisi də indiki kimin önündə və arxada müəyyənlikdə olur. Bunlar özü həmişə mudaf olur. Bunlar özü həmişə mudaf olur. Amma burada bir dənə fərqliyi var ki, önündəki və arxadakı fikir vermişsinizsə müəyyənlikdədir. O birisilərdə elə olur. Burada fərq nədədir? Bəli, burada fərq nədədir? Burada fərq odur ki, burada mən'ud, əl-qamis, əl-qurfə. Bunlar müəyyənlikdə olduğuna görə burada zudan sonra gələn isimdə müəyyənlikdə olur. Çünki zu ona qoşularaq özü də müəyyənlik kəsb eləyir. Bilmirəm, bunu başa düşəcəksiz ya yox. Baxın. Əgər mən'ud
Mərifət isə artıq səsləri kəsin, xahiş edirəm. Əgər mən'ud mərifət isə əl-qamis kimi, əl-qurfa kimi bu cümlələrdə. Görürsünüz, əl-nəndir. Mərifədir. Onun nəəti də mərif olmalıdır, düzdür? Bəli. Bəli. Yaxşı, bu zuna, zudu, zətudu və s. Onu hardan bilərik ki, o mərifədir yoxsa nəkiradır? O həmişə mudaf olur. Öz-özlüyündə onu, o bilinmir. Öz-özlüyündə qulaqasın bir dənə. Öz-özlüyündə, yəni onun mərifə deyil, nəkiradır. Allah-u Aləm nəkiradır. Onu mərifə eləmək üçün nə eləmək lazımdır? Nəkira mudaf olarsa. O hansı halda mərifəyə dönür? Əgər mudaf ilə mərifə olarsa. Yadımızda da mərifənin növləri keçəndə sonuncu biz nə demişdik? Əsmas. Demişdik ki, xeyr. Yox, beşli mudaf olarsa. Aysa, demişdik ki, bu yuxarıda sadalananların birinə mudaf olarsa. Baxın, misal. İndi biraz mövzudan kənara çıxırıq, eyb yoxdur. Baxın, misal. Kitabın nədir? Nəkiradır, düzdür? Kitab, hər hansı bir kitab. Bəli. Düzdür. İndi biz bunu əgər mudaf eləsək, kitabu, deyirəm ki, kitabu, məsələn, müdərrisin, kitabu, müdərrisin. Demək, bu mudafa mən, mudaf iley əlavə elədim. Ancaq bu mudaf iley nə elədim? Nəkra elədim. Kitab-ı müdərrisin. Bilinir, bu kitab burada, kitab sözü, mərifə oldu, yəni müəyyənlik kəsb elədi, yoxsa yox? Hə? Müəyyənlikdədir. Xeyr. Müəllim yenə də olmadı. Çünki yenə də bilinmədi hansı. Yəni, müəllim kitabı oldu. Yenə də müəyyən olaraq sən bilmədin o kitab hansıdır. Təyin eləyə bilmədin. Bunu təyin eləmək üçün nə eləməlisən? Ora müəyyənlikdə olan isim əlavə eləməlisən. Deməlisən ki, kitabul müdərrisi, müəllimin kitabı. Artıq bilinir ki, müəllimin kitabından söhbət edir. Çünki müəllim özü müəyyəndədir. Və ya, bunu silirəm burada, başqa bir mərifə söz isim əlavə edirəm. Deyirəm, kitabu kə. Çünki damirlər demişik, həmişə nədir? Mərifədir. Yadınızdan çıxıb. Bəli, mərifə. Həmişə mərifədir. Kitab-ı kə dedim, sənin kitabın. Artıq kitab sözü də oldu nə? Mərifə. Ona görə də, Allah-u Aləm, ona görə də burada zudan qabaqki isimlər, yəni mən'udlar, mərifə olduğuna görə bizdən tələb edir ki, zunu, zətunu məhz mərifəyə mudaf eləyək ki, o da mərifə olsun. Aydındır? Aydın, mərifə. Burada nə qaldı başqa? Yeni sözü. Hə. Məsələn, 6-cıya baxaq, 6-cını da oxuyaq. Deyir, ən ələ uhibbu zəkər rəculə. Mən o kişini sevmirəm. Fə innəhu zü vəcəyni. Çünki o, nədir? İki üzlüdür. İki üzlüdür. Vəcəyni, iki üz. Zü vəcəyni. İki üzlü. Burada da nə istifadə elədi? Fə innəhu zü vəcəyni. Burada baxın. Hə. Baxın. Bayaq qardaş soruşurdu ki, həmişə nəət olur yoxsa yox. Baxın. Fə innəhu zü vəcəyni. Kim deyər? İnnə aydındır da nədir? Harfu nəsx. Hə. Sonra. İnnənin ismi hansıdır? Hu. Bəli. Hə.
damir idi, bu hu damir idi. Ona görə də fi məhəlli nə olmalıdır bu? Nasb. Bəli. Fi məhəlli nasb ismu inna. Bəs xabaru inna hanı? Zu. Bəli, zu. Zu xabaru inna desə hansı halda olmalıdır? Raf anladır. Bəli. Ona görə də onun baxın əlaməti nə oldu? Rafın aldı, aldı. Var oldu. Vacheynidəki zuya görə məcrur olmalıdır. Vacheyni müsənnə olduğuna görə onun əlaməti yəni. Aydındır qardaşlar? İnna inna yerinə inna yerinə kana olsaydı kanahu za vacheyni olacaqdı. Kanahu olur mu? Hı? Kana feildi. İnna yok. İnna harfdi. İnna'ya hu koşulabilir. Kana'ya koşulabilir. Kana koşulabilir. Kana'ya koşulabilir. Kana feildi ve damir mustatirden ibarettir. Çünkü zahabe kimi. Kana. Hem feildi hem de damir mustatirdi. Bəli. Deyirik ki kana ha kana ne diyecektin? Deyə bilərsən ki, fəinnəhu kənə, məsələn, aha, zü vəcəyini yoxsa? Zə vəcəyini. Zə. Kənə zə vəcəyini olacaqdır. Barakallahu fikum. Bu belə. Bildiniz də 9-dan 10-dan. Ay, yox, bu 10 artıq başqadır. Hə. 10 neyin idi, qardaşlar? 10-cu çalışmada da, aha, 10-cu çalışmada son 3 dənəni yazıb, yaz və tərcümə elə. Yaxşı? 10-cu tapşırıqda sonuncu 3 dənəni yazırsan və tərcümə edirsən. Ondan sonra gəlir bizim aha. Bizim Əl-Kəlimətül Cədidə yeni sözlərimiz. Raculun zu vəcəyni baxın artıq başlayır bizə ərəbcə başa salmağa. Və inşallah birazdan siz də başlayacaqsınız nə eləməyə. Artıq yəni ərəbcədən məsələn Azərbaycancaya və başqa dilə tərcümə yox. Elə ərəbcədən ərəbcəyə tərcümə edən demək lüğət kitablarına istifadə etmək. Çünki ən düzgünü, ən doğrusu odur. Fikir verin. Nə edir? Bilmədiyin kəlməni başqa bildiyin sözlərlə sənə izah edir. Yərəculun zu vəcəyn. Nə deməkdir? Əlləzi yəti ilə taifətin bimə yurduyihə. Burada biraz xata gedib. Yurduyihə, sukun olmalıdır. Yurduyihə. Nə deməkdir mənası? Yəti nə deməkdir? Gəlir. Əlləzi yəti. Hə? Gəlir. Hə. Əlləzi, yəni o kəlmə. Hansı tayfanın yanına gəlir? Hər tayfanın yanına bimə yurdihə. Yəni billəzi yurdihə. Yəni onları razı salan, arda yurdiyi razı salmaq. Onu razı salan bir şeylə gəlir. Yəni hər kəsin yanına, hər tayfanın yanına onların razı salmaq üçün də, yəni onların istədiyi bir şeydir. Sonra mötərizədə başqa tərif verir. Əlləzi yəti həulə-i bi vəcihin və həulə-i bi vəcihin. Deyir ki, o kəsdir ki, bunlara bir üzlə gəlir, öbürlərə başqa üzlə. Aydındır, yəni iki yüzlü insan, bilirsiniz də nə? Raculun zu vəcihini iki yüzlü insan. Muştun cəm'uhu əmşatun daraq. Mixaddətun cəm'uhə məxaddun yastıq. Yaxşı-yaxşı yadda saxlayın. Baxın cəmlərə, nə fərqli-fərqli cəmlərdir. Müştun, əmşatun, ancaq mixaddətun, nədir? Məxaddun. Sonra, zirrun, əzrarun, düymə. Zirrun, əzrarun, düymə. Mirətun, məraya, nədir? Güzgü. Mirətun, məraya, güzgü. Bu sözü bəlkə də... maşınların güzgülərinin üstündə oxumusuz. Mirətun. Güzgü, maraya, güzgülər. Lissun, lususun, oğru. Cüneyhun, cüneyhətun,
Cüney. Misir'in pul vahidi. Mufidun faydalı. Es-siratu sira. Yani hayat, yol. Et-tefsiru tefsir. Zebaha yezbahu. Kesmey. Zebaha yezbahu. Kesmey. Yani heyvanı kesmey. Şaraha yeşrahu. Şerh etmey, izah etmey. Başa salmak. Böyle. Sualı olan var. Xeyr, mənim. Assalamu alaikum ve rahmetullahi ve barakatuhu.